Hazırda Rusiya və Türkiyə arasında monitoring mərkəzinin təşkili məsələləri üzrə danışıqlar prosesi başa çatır. Azərbaycanla razılıq əsasında mərkəzin olacağı yer müəyyən edilib. Mərkəz Ağdamda yerləşəcək. Bu barədə Vesni Qafqaz məlumat verib. Ağdamdan Türkiyə hərbçiləri müqavilənin yerinə yetirilməsinə dronlar vasitəsilə nəzarət edəcəklər. Müşahidə əsasən erməni əhalinin yaşadığı ərazilərdə aparılacaq. Eyni zamanda Ermənistan silahlı qüvvələrinin Qarabağda hələlik tutduğu mövqelərdə yalnız Rusiya sülhməramlıları tərəfindən onlardan ayrılmış Azərbaycan silahlı qüvvələri dayanacaq.